Hansı musiqi janrının üstün tutursunuz? Rap, aşıq musiqisi yoxsa meyxana? Aşıq musiqisi. Aşıq musiqisini daha üstün tuturam. Meyxana. Meyxana daha çox üstün tuturam, çünki indi meyxana daha maraqlı oldu. Daha çox xarici replərə qulaq asıram. Məncə rap daha yaxşıdır. Retro tipli musiqilər daha çox qulaq asıram. Hansı janrda olmasından asılı olmayaraq, onu ədəblə, mərifətlə, mədəniyyətlə, yüksək səhnə mədəniyyətlə təqdim edəndə o qulağa, ürəyə, hafizəyə yaxşı təsir edir, onu qəbul edirlər.